verecek yenilikler bize Temur Bey. Marneulim yükselecek zirvelere senle Temur Bey. İdmanımıza, tesilimize getirir yeni nefes Temur Bey. Gürcistan'ıma inkişaf getirer sendeki genç heves Temur Bey. Sadaklımız, algetimiz, kaçağımız senle Temur Bey. Tamarisi, tereteli, sarvaneli senle Temur Bey. Uğurlu gelecek üçün uğurlu seçim gerekti. Benim atam düz seçimdi. Uğurlar Marneuli. Xeyirxahlığıyla seçler milletine dayak Temur Bey. Devletinin qədrin bilər, yüksəldər bayraq Temur Bey. Marneulini ailə bilər, birliyi sevər Temur Bey. Yaşlılara xidmət edər, gəncliyi sevər Temur Bey. Qızıl hazlı kəpənəkçi qullar kəndi sənlə Temur Bey. Şula veri Şaumiyani Qasımlım da sənlə Temur Bey. Millətimizə dəstək olan, gələcəyimizə məqsəd qoyan, qələbəyə doğru gedən yolda səninləyik biz hər zaman. Abazov Temur, qələbə sənin, sən dəxrisən bu vətəni. Xalqım sənlə, sən xalqınla, inkişaf etdir öz ağlınla. Şəhərimizi, kəndimizi, qoru burada qədim izi, gəlin seçək ilk verimizi. Qələbəyə doğru gedir xalqımızın seçmi Temur Bey. Dəstək olar xalqım sənə, sən xalqıma dəstək Temur Bey. Doğruldar güvənimizi, bilər dərdimizi Temur Bey. Lider edər şəhərimizi, şəhərimizi tanıdar Temur Bey. Dəmyə görər xıçıraq və kürtlər kəndi sənlə Temur Bey. Marneuli, Marneuli, Marneuli sənlə Temur Bey.